Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. 2 ildir ki, məktəbə qədər təhsil müəssisələrinə qəbul elektron qaydada həyata keçirilir. Qeydiyyatdan sonra təsdiq bildirişi alan valideyn övladını bağçaya yola salır. Amma təəssüf ki, hər kəs belə etmir. Belə ki, uşaqlığının adını sistemə yazdıran bəzi valideynlər övladlarının aylarla təhsil ocağına göndərmir. Belə olan halda bağçaya ehtiyacı olan uşaqlar təhsil müəssisəsindən kənarda qalmalı olublar. Bundan sonra yeni tətbiq ediləcək sistemlə bağçalara getməyən uşaqlar təhsil müəssisəsindən kənarlaşdırılacaq.